konuda görüş alışverişinde. Qarabağdakı vəziyyət bugün regionla bağlı müzakirələrimizin mövzularından biri olub. Bunu Türkiyənin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu, Rusiyalı həmkarı Sergey Lavrovla Antalya şəhərində görüşdən sonra keçirilmiş mətbuat konferansında deyib. Onun sözlərinə görə Suriya, Libya və Əfqanistandakı vəziyyət də müzakirə olunub. Məqsəd bütün bu ölkələrdə sabitliyin, dincliyin və sülhün daim olmasıdır. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov isə mətbuat konferansında bildirib ki, Azərbaycan və Ermənistan tərəfindən noyabrın 9-unda əldə edilmiş razılaşma çərçivəsində Türkiyə ilə səylərimizi yaxından koordinasiya edirik. O vurğulayıb ki, Bakı və İrəvan Qarabağla bağlı məsələdə həllə yaxınlaşmaq üçün dialoqu davam etdirir. Sergey Lavrov həmçinin Azərbaycanda Türkiyə-Rusiya birgə mərkəzinin fəaliyyətini təqdir etdiyini bildirib. Turizm, который на самом деле пользуется. Biz bugün Mövlud Çavuşoğlu ilə razılaşdıq ki, hər kəs öz imkanından istifadə edib Azərbaycan və Ermənistanın barışığına, onlar arasında münasibətlərin normallaşmasına, Azərbaycanlılar və ermənilərin bu torpaqda yanaşı, mehriban qonşular kimi yaşamaları üçün şərait yaratmağa kömək etsin. Onda əminik ki, bütün məsələlər, o cümlədən siyasi xarakterli məsələləri daha asan həll etmək mümkün olacaq. Bir daha qeyd edirəm ki, bizim əməkdaşlığımızın əlavə istiqaməti bu regionda nəqliyyat, kommunikasiya, iqtisadi əlaqələrin bərpa olunmasıdır. Türkiyə Prezidenti Erdoğan və Azərbaycan Prezidenti İlham Əliyevin regionun inkişafı üçün 3+3 əməkdaşlıq platforması ilə bağlı təklifi bizdə müsbət reaksiya doğurub. Bugün biz bu barədə danışdıq. Düşünürəm ki, burada bizim ilk vaxtlar üçün yaxşı planlarımız var. Təkrar edirəm ki, biz Azərbaycan-Ermənistan münaqişəsi ilə bağlı nəticəli əməkdaşlıqdan məmnunuq.